Salam dostlar, hər kəs Böyük Pullar kanalına xoş gördük. Dostlar, bugün sizlərlə yenidən TNC coin qazanacaq. Bundan öncə sizləri TNC coin qazandıran bir Real Resource proqramı ilə tanış etmişdim. Belə bir görünüş var videonun, yeni pul qazandıran proqram başlığı altındadır. Belə, bugün yenidən dediyim kimi TNC coin qazanacaq. TNC coin qiyməti hal-hazırda 2 sentə bərabərdir. Belə. Qazancığımız saytın adı Aladdin'dir. Bu yeni bir birjadır, yəni hələ ki aktiv deyil. Mart ayında fəaliyyətə başlayacaq. Bu birja hər qeydiyyatdan keçən yeni istifadəçi daha doğrusu 100 TNC coin hədiyyə verir və eyni zamanda həmin insanın hər gətirdiyi referal görə də əlavə 20 TNC coin qazanır. İlkin mərhələdə yalnız qeydiyyatdan keçmək kifayətdir. Daha sonra necə olacaq? O barədə də məlumatım olan kimi sizləri məlumatlandıracağım. Aşağıda qeydiyyat linki yerləşdirmişəm. Göstərdiyim linkdən daxil olanda belə bir səhifə açılır. Burada sign up, yəni ki qeydiyyatdan keçirik. Bura öz e-mail adresimizi qeyd edirik. Məsləhət görürəm ki Gmail-dən istifadə edəsiniz. Daha sonra password bölməsinə şifrəmizi yazırıq. Şifrəni yazarkən dostlar, həm kiçik hərf, həm böyük hərf, həm rəqəm, həm də xüsusi işarələrdən, yəni plus və minusdan istifadə olunmalıdır. Misal üçün, yəni sizə yazım, təxmin göstərim. Tutaq ki, şifrəmiz belə olsun. Tutaq ki, A böyüklə, B, V, C balaca. Həm rəqəmlər olsun, həm də plus və yaxud da ki, minus işarəsi olsun. Belə, şifrəni belə yazırıq təxminən. Yəni, dedim ki, həm böyük hərf, həm kiçik hərf, həm rəqəm, həm də plus və yaxud da ki, minus işarəsi. Şifrəmizi yazırıq, confirm password, yenidən eyni şifrəni bura təkrar qeyd edirik, bura quş qoyuruq ki, qaydalarla razıyam, daha sonra robot olmamamızı təsdiqləyib, confirm vurub qeydiyyatdan keçirir. Qeydiyyatdan keçəndən sonra əziz dostlar, göstərdiyimiz bu elektron ünvanı məktub gəlir, daxil olaraq məktuba, məktub Aladdin Exchange Verify Registration başlığı altındadır, burada submit var, submit-i tıklamaqla qeydiyyatımızı tamamlamış oluruq. Belə əziz dostlar, mən də öz akkauntuma daxil olun. Gördüyünüz kimi, əziz dostlar, mənim balansımda artıq 100 TNC coinimiz var. Dediyim kimi, ilkin mərhələdə hələ ki birja açılmayıb. Dediklərinə görə martın ortasında falan açılmalıdır. Dəqiq tarix yoxdur. Bu, mənim balansımda 100 TNC coinim var. Birja açılan kimi bu necə balansı keçəcək, necə istifadə edəcək, o barədə də ətraflı video çəkib yerləşdirəcək. Eyni zamanda burada gördüyünüz kimi, KYC verification da var, yəni şəxsiyyətin təsdiqlənməsi. Ola bilsin, şəxsiyyətin təsdiqlənməsini də istədi. Həmin prosesdə necə baş verəcək, o barədə də dediyim kimi ətraflı video çəkib yerləşdirəcəm. Hələ ki, bu 100 TNC-lərimiz bizim bu look, yəni donmuş şəraitdədir, yəni bunu istifadə edə bilmirik. Bir gün açılan kimi yəqin ki, onu istifadə edə biləcəyik. Belə dostlar, nəsə bir sualınız olsa, aşağıda kommentariyədə bildirin. İmkan tapdıqca cavablandırmağa çalışacağım. Videoya baxdığınız üçün bir də hər kəsə təşəkkürlər. Sağ olun.